Heydər Əliyev ili çərçivəsində 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü münasibətilə kişilər arasında voleybol üzrə Muxtar Respublika turniri başa çatıb. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyi ilə Naxçıvan Voleybol Federasiyası tərəfindən birgə təşkil olunan yarışın son oyun günündə keçirilən üçüncülük və final maçlarından sonra mükafatçılar bəlli olub. Final görüşündən öncə turnirin bədii hissəsi çərçivəsində Naxçıvan Dövlət Filarmoniyasının ifaçı və rəqqasları tamaşaçıları önündə konsert proqramı ilə çıxış edib. Ümummilli liderimizə və vətənimizə həsr olunmuş mahnılar səsləndirilib. Həlledici görüş final maçı reallaşıb. Gərgin və maraqlı mübarizəyə səhnə olan Sədərək Zulfa qarşılaşmasında Sədərəklilər 3-1 hesablı nəticə ilə turnirin qalibi olub. Zulfa gümüş medallara yiyələnib. Yeri sahiplərinə diplom, medal, kubok və hədiyələr. Fərqlənən voleybolçulara fərqli fərman təqdim olunub. Mükafatları Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri səlahiyyətlərini müvəqqəti icra edən Nazir Müavini Məcid Seyidov və Naxçıvan Voleybol Federasiyasının Prezidenti Vüqar Əliyev və Federasiyanın baş katibi Rahil Tahirli təqdim ediblər. Əli Məmmədov, Nifti İbrahimov, Ağali Rəhimov, NTV Xəbər.